Salam əziz və dəyərli müştərilər. Bu gün ayın 27-si oktyabr. Kars Ailəvi Restoran Lökbatan yenə efirdədir. Bir-birinə gözəl teyamlarımızı sizə təqdim eləmək istəyirəm. Daş arası kababımızdır. Bir-birindən gözəl şapalaqlarımızdır. Buna bax. Bax, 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 bax. Yəni buna mədə lazım deyil də. Buna hamısı bir-birinə gözəl teyamlardır. Kabablarımızdır. Quyruq yağında öz vamında pişirlər. Buradan keçdi bir-birindən gözəl kabablarımız. Tikəsi, lüləsi, toyuğu, bastırması, balıqları, ciyəri, içalatı, hinduşkası. Təndirimiz də istidir. Bir-birinə gözəl qazan yeməklərimizdir burada. Ocaqda pişir hamısı. Göstər hamısını, təqdim elə. Bu gözəl temanın hamısı Lökbatanda, Kars Ailəvi restoranda buyurub gələ bilərsiniz. 7-24 qulluğuzdayıq.